20-ci əsr ərzində növbədinin başına açılmayan oyun qalmadı. Burada qanlı erməni cinayətkarlığı müxtəlif illərdə biz Zəngəzur hadisələri haqqında danışanda təbii ki burada müxtəlif ayrı-ayrı kəndlərin adını az şəkildə ümumiləşmiş Zəngəzur hadisələri deyilir, amma hər kəndin doğrudan da burada öz faciəsi oldu. Və bu proses 18-20-ci ildə də davam etdirildi. Yalnız Sovet hakimiyyəti dövründə nisbətən belə deyək, bu məsələdə Ermənistanın bu siyasətini güya ki yumşaltmaq məramı var idi, amma orada da bizim ərazilər, Azərbaycanların yaşadığı ərazilər Ermənistan dövlətinin tərkibinə qatılırdı ki, bu dövləti böyütsünlər, bu dövlətə xüsusi güc versinlər. Bayaq burada söylənildi, əslində Zəngəzur dəhlizi təkcə Azərbaycanla Naxçıvanı birləşdirmir, Türk dünyasını birləşdirən bir ərazidir. Və ona görə də bu strateji əhəmiyyətli olmağı ilə də bərabər həyat əhəmiyyətli bir şeydir. Bizim üçün də həyat əhəmiyyətli, təbii ki, ermənilər üçün. Ona görə də bu məsələdə çox maraqlı bir mövqə tutmuşuz ki, biz növbədini Azərbaycana qaytarılmasını yox, bu insanların öz vətənlərində yaşamasını istəyirik. Əlbəttə, gələcəkdə onu da qaldıra bilərik, amma birinci mərhələdə budur və bu mənada heç kim sizə, heç kim, nə beynəlxalq hüquq, nə Ermənistan dövləti və digər siyasi qurumlar belə, Ermənistanın siyasi dairələri belə əks rəy bildirə bilməzlər. Çünki bu tarix var və birbaşa münaqişə obyekti olmayıb növədi, yəni bu Qarabağ deyil, İrəvanda deyil, heç bir yerlə müqayisə oluna bilməz və bu 91-ci ildə də köçürülmənin kökündə nə durduğu o da aydındır. Bu mənada həqiqətən xeyli bizim imkanlarımız var ki, öz haqqımızı çatdıraq, biz bunu eləməliyik. Bir daha təkrarlayım ki, bu məsələ illərlə bu insanların içində yığışmışdı. Amma Qarabağ problemi bizim hər birimizin əsas probleminə çevrildiyi üçün, əsas hədəfimizə çevrildiyi üçün biz bu məsələləri bir kənara qoymuşduq. Amma tarix üçün 30 il heç nədir. Tarix üçün bəzən 100 ildə heç nədir və dünyanın tarixinə baxsaq, siz bayaq söylədiniz, neçə min xalq var. Bu xalqların tarixində bəzən neçə yüz illər öz dövlətləri, dövlətçiliyi, vahid dövləti olmayıbdır. Amma bir tarixi şans yaranıb, bir tarixi şəxsiyyət yetişib və qısa müddətdə öz dövlətçiliyini, öz ərazi bütövlüyünü bərpa edibdir. Mən hesab edirəm ki, biz həmin tarixi dövrün başlanğıcındayıq. Azərbaycanın Qarabağda böyük uğuru, böyük Azərbaycana, bütöv Azərbaycana gedən yolun başlanğıcıdır. Və biz bu tarixi günləri yaşayırıq və biz bu tarixi qələbələrin də şahidi olacaq. Əsas odur ki, içimizdə, qəlbimizdə, ruhən, daxilən biz böyük və bütöv Azərbaycanı hər zaman arzulayaq. Qalan işləri çox asanlıqla və müdrikcəsinə həll edəcəyik.